Salam Azərbaycan Respublikasının bu gündə layiqli davamçısı olan Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, onun layiqli davamçıları olan Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Azərbaycan Respublikasının birinci xanımı Mehriban xanım Əliyeva, eləcə də Azərbaycan Respublikası Heydər Əliyev Fondunun vitse prezidenti Həyat Fondunun prezidenti Leyla xanım Əliyeva. Mən Azərbaycan Respublikasını tərk edib Gürcüstana gəlib Tiflisdə Ulu Öndərin abidəsinin üstünə güldüsək qoyub və həmin video müraciətçisi hazırlayıb Azərbaycanın Tiflisdə olan səfirinə verdim. Oradan da Kars şəhərinə gəlib, burada da yenə Heydərin abidəsinin üstünə çiçək qoyub, hörmətlə təzim edib. Bu video müraciətinin layiqli davamçıları olan siz ailə üzvlərinə ünvanlayıram. Mən bu artıq mənim 6-cı video müraciətimdir. Mən əminəm ki, bu video müraciətləri sizə çatmağa və yazdığım saysiyasız ərzələr sizə çatmağa imkan vermirlər və dırnaq arası məmurlar buna heç vaxt imkan vermədilər. Çünki mənim bu şikayətlərim hamısı Aslan NTK-nın rəhbərliyi və onlara arxa duran dövlət məmurlarına şikayətlə bağlıdır. Mən indi bu video müraciətdə, demək olar ki, Gürcüstanda çəkdiyim video müraciətdə bütün problemlərimi orada qeyd eləmişəm. Burada isə həmin bu video müraciəti çəkib, Gürcüstanda olan video müraciətlə birgə Azərbaycanın Qars şəhərində yerləşən konsulluğuna və dövlət demək, televiziya kanallarının əməkdaşlarına təqdim edəcəm. Onlar da bunu sizə çatdırmaqdan imtina etsələr, yaxud da kimlərsə çatdırmağa imkan verməsələr, mən artıq bezmişəm, buradan Türkiyənin böyük bir kanallarına çıxıb sizə müraciət etmək istəyirəm. Oradan da Türkiyədə yerləşən beynəlxalq təşkilərə müraciət edib vətəndaşın intiqam fikrinə düşmüşəm. Çünki xalq arasında belə bir deyim var. Şah qanun deyil, qanun şahdır. Ancaq əfsuslar olsun ki, başda Gülnar xanım Rəsulova olmaqla prokuror əməkdaşları və adını çəkdim o dövlət məmurları, dələduzluq maddəsi ilə məşğul olan Azərbaycan xalqının bütün türk dünyasının qatı düşmanı olan ermənilərlə dostluq edən Fərhad Abbasovu onun əlaltılarını şah elan etdilər, qanunu onun qarşısına aciz tutdular, Azərbaycan Respublikasının qüdrətini, gücünü Fərhad Abbasov onun əlaltılarına çatmasına dedilər ki, mümkün deyil, bir gücü çatmır və buna görə mən bura gəlib sizdən Ulu Öndər abidəsinə onun layiqli davamçıları siz ailə üzvlərinə, eləcə sizə sadaqətlə xidmət edən dövlət məmurlarına üzümü tutub sizdən kömək istəyirəm. Və xahiş edirəm ki, bu işi nəzarətə götürəsiniz, bu işi nəzarətə götürüb onu dəqiq araşdırmasa mənə kömək edəsiniz. Bir də Ulu Öndərin layiqli davamçı olan ailə üzvləri xahiş edən məni qəbul edəsiniz ki, mən sizin qəbulu zamanı bütün problemləri daha geniş tərzə sizin nəzərinə çatdırım və maddi sübut olan kimi dəlilləri, sənədləri sizə təqdim edim. Ən əsas da bura gəlməkdə əsas məqsədim odur ki, mən Ulu Öndərin yaratdığı Azərbaycan Respublikasının onun layiqli davamçı olan sizlərin sahəsində Konstitusiya qanunun necə deyim, yüksəkliyini, şəffaflığını, şah olmağını görmək istəyirəm. Azərbaycan Respublikasının qüdrətini, gücünü görmək istəyirəm. Gec də olsa sizin sahənizdə haqq ədalətin bərqərar olunmasını mənim və mənim kimi bir neçə yüzlərlə bina sakinlərinin tapdalanmış haqlarının, pozulmuş hüquqlarının bərpa olunmasını, haqq ədalətin yerinin tapmasını görmək istəyirəm. Və bir də hörmətli prezidentin Ulu Öndərin layiqli davamçıları, həmişə video müraciətində demişəm, yenə də deyirəm. Etdiyim video müraciətlər hər hansı bir cümləsində dövlətimizin qanuna qədər, zərrə qədər ziddiyyət varsa, qanun qarşısında cavab verməyə hazıram. Bir də sizdən xahiş edirəm ki, mənim və ailə üzvlərinin təhlükəsizliyini təmin edəsiniz ki, başda Gülnar xanım olmaqla bu dövlət məmurları məni şərləyib tutdura bilməsinlər. Və bir daha sizdən xahiş edirəm. Bu işi nəzarətə götürəsiniz, siz ailə üzvlərinin Ulu Öndərin layiqli davamçıları, cənab prezident sizdən, Mehriban xanımdan, Leyla xanımdan, artıq dərzə xahiş edirəm, mənim səsimə səs verin, bu işi nəzarətə götürün, bu işin araşdırılıb, Aslan NTK-nın rəhbərlərinin onlara arxa duran dövlət məmurlarının qanuna zidd əməllərinə və bütün dinas sakinlərinin, pozulmuş hüquqlarının, tapdalanmış haqlarının, haqlarına hüquqi qiymət verilməsinə köməklik edin. Bir də yenə təkrar edirəm, xahiş edirəm, məni qəbul edin ki, mən qəbul zamanı hər şeyi daha geniş sürətdə sizin nəzərinə çatdırım, maddi sübut olan kimi, dəlil olan kimi bütün faktları sizə qəbul təqdim edim. Mən hələ də Ulu Öndərin qurduğu müstəqil Azərbaycan Respublikasının dövlətindən, onun layiqli davamçısı olan siz ailə üzvlərindən və sizə sədaqətlə xidmət etmiş dövlət məmurlarından inamımı, ümidimi itirməmişəm, sizə inanıram, güvənirəm, arxalanıram və əminəm ki, siz mənə köməklik edəcəksiniz. Öz video müraciətimi yenə Ulu Öndərin gözəl bir kəlamla bitirmək istəyirəm. Xalq dövlət üçün yox, dövlət xalq üçün olmalıdır.